Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. Erməniləri böyük faciə gözləyir. Polkovnikdən xəbərdarlıq. Zəngəzur dəhlizi ABŞ və NATO-nun çoxdankı arzusudur. Yeni Sabah Az Global Fasa istinadən xəbər verir ki, bunu Rusiyalı hərbi ekspert ehtiyatda olan polkovnik Viktor Baranets deyib. Onlar istəyirlər ki, keçmiş Sovet ölkələrini idarə etsinlər, lakin biz buna Çinlə mane oluruq. Çünki başqa yol layihəmiz var. Kim bundan iştirak etmək istəyirsə, qoy etsin. Hazırda Mərkəzi Asiyaya nəzarət uğrunda ciddi mübarizə gedir, o bildirib. Tek depo Baranets ABŞ-ın əsas məqsədinin Ermənistanda Rusiyanın nəzarətinə son qoymaq olduğunu söyləyib. Paşinyan hazırda kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq kursu götürüb. Mən sizinlə diplomatik dillə danışmayacağım. Ermənistan özü Rusiyadan ayrılır. Erməni xalqı Rusiyadan üz çevirmir. Bunu edən rəhbərlikdir. Onu isə ABŞ məcbur edir. Rusiyadan uzaqlaşma ABŞ-ın qızın arzusudur. Bir sözlə, Moskva və Vaşinqton arasında Ermənistan uğrunda böyük mübarizə gedir. Hazırda ABŞ ciddi inkişaf edib. Ermənistandan getmək isə bizə böyük bədbəxtliklər vəd edir. Başa düşürsünüz ki, əvvəl-axır Amerikalılar Paşinyandan bizim hərbi bazamızı çıxarmasını istəyəcəklər. Bəs bundan sonra nə olacaq? Mən aydın görürəm ki, İrəvan və Moskva münasibətləri bu ssenari üzrə inkişaf etsə, erməni xalqını böyük tarixi faciə gözləyir. Çox İran haniyənin qətlini Azərbaycanla bağlamağa başlayır. Sepah bugün Tehranda əməliyyat keçirərək Amit Xəza adlı şəxsi həbs edib. Xəzanın Azərbaycan və İsrail vətəndaşlığı olduğu iddia edilir. Bu salat xəbər verir ki, bu barədə məlumatı jurnalist Fikrət Fərəməzoğlu sosial şəbəkə hesabında paylaşıb. Bir məlumata görə Amit Xəza həminas lideri İsmail Həniyənin qətlində şübhəli bilinərək həbs olunub. Tasnim agentliyi iddia edib ki, Amit Xəza özünü Sepah zabiti kimi təqdim edirmiş. Zəngəzur dəhlizi açılacaq, ancaq gizli razılaşmada nə yazılıb? Zəngəzur dəhlizi haqqında tez-tez yazıram. Mənim baxışıma görə, hazırda Azərbaycan və Türkiyənin bütövlüyü də Türk dünyasının qarşısında duran əsas məsələ budur. Qərb mediası da bu məsələyə xüsusi diqqət ayırır. Ermənistanla Azərbaycan arasında bəzi ilkin razılaşmalar var. İlkin mərhələdə hansı özəl beynəlxalq təşkilat dəhliz deyilən kommunikasiya xəttinə nəzarət etməlidir? APBR Armeniya Analitik Mərkəzinin analitiki Sergey Melkanyan Azadlıq Radio Erməni xidmətinə bildirib, ona dəhliz deyilməyəcək. Amma İranda oranın dəhliz olacağını çox yaxşı başa düşürlər. Əvvəlcə hansısa beynəlxalq özəl şirkət ora nəzarət edəcək. Sonra birgə nəzarət həyata keçiriləcək. Azərbaycan yavaş-yavaş ora köçürülməsini həyata keçirəcək və İran Ermənistanla sərhədini itirəcək, deyə Melkanyan Zəngəzur dəhlizi ilə bağlı Xameneyinin bəyanatını şərh edərkən bildirib. Bətullah Xameney Nikol Paşinyanla görüşündə deyib. İran İslam Respublikası Zəngəzur marşrutunu Ermənistanın ziyanına hesab edir və bu mövqeyində qalmaqdadır. Göründüyü kimi, erməni siyasi analitiklər Zəngəzur dəhlizi məsələsində tərəflər arasında ilkin razılaşmanın olduğunu bildirirlər. Yeri gəlmişkən, bugünlərdə cənab Erdoğan demişdi ki, Zəngəzur dəhlizinin açılması prosesi müsbət sonluqla bitməsi üçün son addım olacaq. Qafqaz masası ABŞ və Avropa Birliyini də düşmənə çevirir. Zəngəzur dəhlizi qərb üçün yeni nifaq almasıdır. ABŞ-ın Azərbaycan və Ermənistan arasındakı sülh danışıqlarında təşəbbüsü ələ keçirtmək cəhdləri Avropa Birliyini ciddi şəkildə narahat etməyə başlayıb. Fransanın məkirli oyunları ucbatından regional sülh danışıqlarında vasitəçilik statusunu itirən Avropa Birliyi indi Brüssel prosesini bərpa etməklə Cənubi Qafqaza geri dönmək niyyəti güdü. Cənubi Qafqaz uğrunda mübarizə yeni mərhələyə keçmək üzrədir. Bilək ki, dünya nəhəngləri bu regiona nəzarət etmək üçün bütün mümkün vasitələrdən istifadəyə cəhd göstərirlər. Üstəlik, bu cəhdlər normal rəqabət kateqoriyasından kobud şəkildə kənara çıxmağa başlayıb. Hətta son vaxtlar daha da amansız xarakter alması ilə diqqəti çəkir. Və bu baxımdan Cənubi Qafqazı kifayət qədər gərgin bir qarşıdurma mərhələsinin gözlədiyi qətiyyən şübhə doğurmuş. Bunu da qeyd etmək lazımdır ki, dünya nəhəngləri bu regionda yaxın gələcəkdə açılması gözlənilən yeni iqtisadi ticari marşrutlar üzərində
üzərində tam nəzarətə can atırlar. Xüsusilə də Zəngəzur dəhlizi ilə bağlı proseslərin tezliklə intensivlik qazana biləcəyi qətiyyən istisna edilmir. Avropanı Asiya ilə birləşdirəcək Zəngəzur dəhlizi indi dünya nəhənglərinin iştahını ciddi şəkildə qabartmağa başlamış kimi görünür və bu baxımdan indi onların arasında rəqabət bütün regional proseslərə yalnız neqativ keyfiyyətdə təsir göstərir. Təbii ki, Zəngəzur dəhlizi ABŞ, Avropa Birliyi, Fransa və Rusiya üçün də qədər cəlbedici olsa da, onun reallaşması qarşısında müəyyən əngəllər də mövcuddur. Əsas əngəllərdən biri ondan ibarətdir ki, Zəngəzur dəhlizinin açılması üçün əvvəlcə Azərbaycan və Ermənistan arasında yekun sülh sazişinin mütləq imzalanması qaçılmazdır. X halda Zəngəzur dəhlizi ilə bağlı layihənin reallaşma ehtimalı o qədər də inandırıcı görünmür və dünya nəhəngləri bu reallığı istənilən halda nəzərə almaq məcburiyyətindədir. Maraqlıdır ki, Azərbaycan və Ermənistan arasında yekun sülh sazişinin imzalanması ilə bağlı problem də dünya nəhəngləri arasında kəskin ziddiyyət predmetinə çevrilmiş kimi görünür. Belə ki, Cənubi Qafqazda sülh prosesinin uğur qazanması hazırda Qərbdə bəzi siyasi iradə mərkəzlərinin geopolitik maraqlarına qətiyyən cavab vermir. Xüsusilə də Fransa bu prosesi bütün mümkün vasitələrdən istifadə etməklə bloklamağa çalışır. Eyni zamanda Fransa Avropa Birliyi daxilində avangard mövqeyə sahib olduğundan bu nüfuzlu beynəlxalq qurumda rəsmi Parisin maraqları ilə hesablaşmaq məcburiyyətində qalır. Nə qədər qəribə də olsa, ABŞ-da Cənubi Qafqazda yeni savaşın sponsoru rolunda çıxış edir. Və göründüyü kimi, dünya nəhənglərinin geopolitik maraqları müəyyən mənada regional labirintdə dövr etməyə başlayıb. Digər tərəfdən isə son vaxtlar yalnız ABŞ, Avropa Birliyi və Fransanın Rusiya ilə qarşı durmasına paralellik təşkil edən yeni rəqabət məkanı da açılmaq üzrədir. Belə ki, ABŞ-da hakimiyyət dəyişikliyi Avropa Birliyini öz geopolitik maraqlarının reallaşdırılmasında müttəfiqlik prinsiplərinə yenidən baxmaq məcburiyyətində buraxır. Hər halda Avropa Birliyinin rəhbərliyi yaxın gələcəkdə Cənubi Qafqazda ABŞ ilə eyni ortaqlığın pozulma ehtimalına daha ciddi yanaşmağa başlayıblar. Çünki Donald Trumpın hakimiyyətdə gələcəyi təqdirdə ABŞ-ın Avropa Birliyi ilə eyni geopolitik maraqları bölüşə bilməyəcəyini artıq anlayırlar və bu Avropa Birliyində kifayət qədər ciddi narahatlıq yaratmaqdadır. Bütün bunları nəzərə aldıqda, dünya nəhəngləri indi həm də Azərbaycan və Ermənistan arasında imzalanmalı olan yekun sülh sazişinin hazırlanması prosesində də əsas orbiter rolu üçün rəqabət aparmaq məcburiyyətində qalıblar. Çünki əsas orbiter statusuna sahib çıxan dünya nəhənginin Cənubi Qafqazda geopolitik təsir mexanizmi qazanmış olacağı qətiyyən istisna deyil və bu səbəbdən də indi Rusiya ilə yanaşı həm ABŞ, həm də Avropa Birliyi regional sülh sazişinə vasitəçilik etməyə can atır. Məsələ ondadır ki, Rusiya davamlı olaraq Azərbaycan və Ermənistana sülh danışıqları üçün müzakirə platforması təklif edir. Azərbaycan buna qarşı çıxmır. Hətta Rusiya ərazisində ermənilərinlə sülh sazişinin müzakirəsinə hazır olduğunu vurğulayır. Rəsmi İrəvan isə ABŞ və Qərbin təlimatlarına uyğun olaraq Rusiya ərazisində Azərbaycanla təmaslardan israrla imtina edir və bu baxımdan sülh danışıqları üçün Rusiya variantı demək olar ki, bloklanmış vəziyyətə düşmüş kimi görünür. Digər tərəfdən ABŞ da regional sülh prosesinə birbaşa müdaxilə etməyə çalışır. Hətta son vaxtlar Ermənistanın sülh prosesində iştirakına daha çox ABŞ siyasi dairələri nəzarət etməyə başlayıb. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında keçirilən son bir neçə görüş ABŞ Dövlət Departamentinin təşəbbüsü ilə reallaşıb və bu o deməkdir ki, ABŞ bu məsələdə tədricən təşəbbüsü ələ keçirmə şansı qazanmağa başlayıb. Ancaq eyni situasiya Avropa Birliyinə qətiyyən aid deyil. Halbuki Azərbaycan və Ermənistan arasında sülh danışıqları məhz Avropa Birliyinin kifayət qədər pozitiv təsirləri olmuşdu. Xüsusilə də Avropa Birliyi Şurasının rəhbəri Charles Michelin vasitəçiliyi danışıqlar prosesi üçün müəyyən progressiv irəliləyiş ilə yadda qalıb və bu baxımdan Avropa Birliyi strukturlarının bu prosesdə kifayət qədər ciddi təcrübəsi mövcuddur. Bütün bunlara baxmayaraq, son vaxtlar Avropa Birliyi Cənubi Qafqazdakı sülh prosesindən demək olar ki, kənarlaşıb. Xüsusilə də Fransanın qatı erməniləpərəst mövqeyi Charles Michelin sülh təşəbbüslərinin bloklanması ilə nəticələnmiş oldu. Yəni, Avropa Birliyi Cənubi Qafqazda gedən geopolitik proseslərdən kənarda qaldı və indi Avropa
Birliyi bu problemi aradan qaldırmaq istiqamətində müəyyən addımlar atmağa çalışır. Bu məlumatlara görə Avropa Birliyi Şurasının rəhbəri Şarl Mişel Qafqaz sülh masasına geri qaytarmaq niyyətində olduğunu bəyan edib. Bu bildirib ki, həm Azərbaycan, həm də Ermənistan siyasi dairələri ilə Brüssel prosesini bərpa etmək məqsədi ilə danışıqlar aparıb və hətta müəyyən razılığın olduğunu da vurğulayıb. Və bu o deməkdir ki, Avropa Birliyi Cənubi Qafqazda əldən verdiyi vasitəçilik missiyasını geri qaytarmaq niyyətinə düşüb. Əgər Şarl Mişel bu hədəfinə nail olarsa, Avropa Birliyi yenidən Cənubi Qafqazda geopolitik oyunçuya çevrilmə şansını aktivləşdirmiş olacaq. Brüssel prosesi Azərbaycan və Ermənistan arasında yekun sülh sazişinin imzalanması ilə nəticələnərsə, Avropa Birliyi həm də Zəngəzur dəhlizinə nəzarət imkanları da qazana bilər və Avropanı Asiya ilə birləşdirəcək bu iqtisadi ticari dəhliz artıq müəyyən mənada dünya nəhəngləri arasında nifaq almasına çevrilməyə başlayır. Həcili alimlər xəbərdarlıq etdi. Bu gecədən yer kürəsində güclü maqnit qasırğası başlayıb. Bu barədə TASA Rusiya Tətbiqi Geofizika İnstitutundan məlumat verilib. Qeyd olunub ki, yerin maqnit sahəsində pozulma güc səviyyəsinə çatıb. Bu hal yer kürəsində enerji sistemlərində problemlər yaradır. Dik və aşağı tezlikli radianal vəsiyyədə və yüksək tezlikli radiorabitədə fasilələr baş verə bilər. Bundan əvvəl Fobos Hava Mərkəzinin aparıcı mütəxəssisi Mikhail Lius yer kürəsində bir sinifi maqnit qasırğasının başladığını bildirmişdi. Yerin maqnit sahəsində pozulma dərəcəsi alimlər tərəfindən 5 səviyyəli miqyasda ölçülür. Burada bir ən zəif narahatlıq, 5 isə ən güclü maqnit qasırğasıdır.